Mən bayramın yolunu bir ildə gözləyirəm. Tək desinlər ki, balam sağdır. Mən onun az yaşlı oğlunu və həyat yoldaşını sakitləşdirə bilmirəm. Hamımız pərişanıq. Bu sözləri açıqlamasında erməni əsirliyində olan Kərimov bayramın anası Kərimova Zülfiyə deyib. O bildirib ki, bayram müharibəyə könüllü gedib. Bayram mənim ilk övladımdır. Ondan başqa bir oğlum və qızım var. O biri oğlum da cəbhədədir. Bayram 2-ci Qarabağ müharibəsi başlayan kimi könüllü olaraq orduya getdi. Sonuncu dəfə noyabrın 6-sı danışdı bizimlə. Bizə bildirdi ki, Şuşaya gedirlər və bundan sonra əlaqə yaratmaq çətin ola bilər. Zülfiyə Kərimova deyib ki, bayramın övladı atasının yolunu gözləyir. Oğlu atasının şəklinə baxıb, atam gələcək deyərək ağlayır. Nə onu, nə də bayramın həyat yoldaşını sakitləşdirə bilmirik. Zülfiyə ana bir daha Qırmızı Xaç Komitəsinə müraciət edib. Balamı sağ salamat qaytarıb versinlər. Balamın heç olmasa bir səsini və ya görüntüsünü versinlər. Şəklin göstərsinlər və desinlər ki, balam sağ salamatdır. Eybi yox, mən bir ildə gözləyərəm. Təki bilim ki, balam salamatdır və onu verəcəklər bizə.